Bir dənə mövzuya açıqlıq gətirmək istəyirəm. Deməli, rəylərdə bir neçə izləyicimin rəylərini gördüm. Yazıblar ki, 3 bacıdan sonra bir qardaş yəqin ki, planlamalı olub. Uşaqlar planlamalı olmayıb açığı. Yəni tam səmimi sizə hər şey sübutları ilə qoyacağam. Mən bu ilin mart ayında hardasa o ərəfələr idi bir cinsiyyət səhifəsini, cinsiyyət hesablama səhifəsini reklam eləmişdim. Və hər kəs elə bilib ki, mənim üçün həmin xanım hesablayıb. Həmin xanım düzdür, məni reklam eləyəndən sonra mənə hesablama atdı. Və dedi ki, mən bu hesablamanı sizə atıram. Əgər mənim hesablamam sizin üçün düzgün çıxsa, siz məni reklam eləyəcəksiniz. Və mən də nə yalan deyim, unutdum o xanımın yazdığını. Həqiqətən unutmuşdum onun mənə hesablama atdığını və ana olacağımı özüm də gözləmirdim. Həqiqətən planlı hamiləlik deyildi. Çox üzr istəyirəm. Gəlin növbəti storyaya.